Salamlayıram hər kəsi. Bu gün istədim ki fərqli olsun və 100 suallarından izahat verim. 100 nədir? Əvvəlcə qısa bir məlumat verim ki, 100 yabancı öyrəncə sınavı. Yəni bu imtahan Türkiyə vətəndaşı olmayan, Türkiyədə yaşamayan xarici tələbələr üçün universitetlərə qəbul imtahanıdır. 100 imtahanı Türkiyədə yalnız ə, bakalavr təhsili almaq istəyənlər üçün nəzərdə tutulur. Ə Bizim suallardan çox fərqi yoxdur, ancaq fərqli tiplər də var. Mən də istədim bu gün bu tiplərdən bəzilərini sizlər üçün paylaşım. Kvadrat köklərlə bağlıdır. Deməli, seçmiş olun 11-ci sual. E, Ortak məxrəc bu ədədlərin hasilini götürsək 3√2 - 4 və 3√2 + 4. Və 1-ci ə 3 kök altı 2 + 4-ə vuraq birinci ədədi. Digər ədədi isə 3 kök altı 2 - 4-ə və diqqətli olaq ki, qarşıda mənfi işarəsi var. 3 kök altı 2 -+ 4 - 3 kök altı 2 + 4. Və 3 kök altı 2-lər islah gedir. Surətdə qalır 16. Məxrəc isə a - b, a + b-ə kimi baxsaq 3 kök altı 2-nin kvadratı - 4-ün kvadratı, yəni 16 bölünsün 18 -sın 16. 16-nı da 2-yə bölməklə yekun nəticəni alaraq 8. Digər sual. Müxtəlif dərəcələrdəndir 4-cü və 2-ci dərəcədən. Və biz eyni dərəcəyə gətirmək üçün 2-ci kökündə dərəcəsində quvətində 2-yə vursaq, bu zaman Birinci kök olduğu kimi qalsın. 4-cü dərəcədən 5 + 2√6 və ikinci kökdə isə 4-cü dərəcədən √6da 3 - √6da 2-nin birgə kvadratına görə birinci ədədin kvadratı çıxılsın, 2 vursun həmin ədədlərin hasilinin 2-misli iki və ikinci ədədin kvadratı. Bu zaman eyni dərəcədən olduğundan bir kökün içərisinə salsaq 4-cü dərəcədən 5 + 2√6 və burada da 3 və 2-nin cəmidir 5. Deməli 5 - 2√6. Və a - b yenə a + b. Noktə serverma düsturuna görə 4-cü dərəcədən 5-in kvadratı - 2√6-nın kvadratı. Edər 4-cü dərəcədən 25 - 24. Yəni bu ədədlər həm cismin tərsi ədədlər də demək olar, çünki hasili birə bərabər oldu. 4-cü dərəcətdən kök altda 1-dən isə cavab çıxır 1. Digər sual x - 5. Məxrəzdə isə kök altda x - minus, kök altda 5 var. Biz e, kök alt x-in özünü kök altda x-in kvadratı - kök altda 5-in kvadratı kimi yazsaq O zaman bərabərdir. Deməli, öncə ə, sürəti açaq. $\sqrt{x} - \sqrt{5} \cdot \sqrt{x} + \sqrt{5}$ şəklində məxrəcdə olduğu kimi qalsın və ixtisar gedəcək. Deməli, burda $\sqrt{x} - \sqrt{5}$-lər ixtisar gedir və qalır $\sqrt{x}$ x + gələk, kök altında 5 = kök altında 5 + 2. Və kök altında 5-lər də silah gedir. Kök altında x = 2-dirsə, hər tərəfi kvadratı yüksəltməklə x-in qiymətini alırıq 4. Digər sual, müxtəlif dərəcələrdən köklər verilir və müqayisə etməlidir. İlk öncə eyni dərəcəyə gətirək. 3-ə, 4-ə, 6-ya ortaq dərəcə 4 olduğun, ə, 12 olduğundan, 12 olduğundan 12-yə gəlməsi üçün 4-ə dərəcəni də, quvvəti də 4-də hissəldək. Deməli 12-ci dərəcədən 4 üssü 4 yerinə 2-nin kvadratı yazaq. 2-nin quvvəti şəklində göstərmək daha sadə olar. 12-ci dərəcədən 2 üssü 8. Digəri. 4-cü dərəcədəndir də 12-ci dərəcəyə gətirmək üçün dərəcəni də, quvvəti ə 3-ə vurdum. Deməli 12-ci dərəcədən 32-nin kubu. 12-ci dərəcədən 32 əvəzinə yazaq 2^5 üstü, üstü 3-dən alınar 12-ci dərəcədən 2^15. Digəri dərəcənin də qüvvətində 2-yə vursaq alınar 12-ci dərəcədən 64-ün kvadratı, 64-ü isə yazaq 2^6 üstü 2-dən alınır 12-ci dərəcədən 2 üstü 12. Artıq e, dərəcələr eynidir və 2 üstü 8, 2 üstü 15 və 2 üstü 12 görük kökün içərisində. Deməli, quvvəti böyük olan ən böyük sayıldığına görə də y ən böyükdür, daha sonra z, sonra isə x. Böyükdən kiçiyə sıraladıq və ya x z y şəkildə də yazıla bilər variantlarda. Digər sualda 2002 vur 2008 plus 9. Bunu nece yaza bilərik? Deməli 2002-nin əvəzinə 2005 minus 3. Digəri isə 2005 üste gerek 3 şekilde yazılsa. Alarıq ki, 2005'in kvadratı çıxılsın 3-ün kvadratı üstə görək 9 və burada da 3-ün kvadratı 9 -9 və müsbət 9 ixtisar islah gedir və kök altda 2005-in kvadratından çıxar 2005-in özü və cavab da bu şəkildə bitdi. Digər sualda a əgər kök altda 10+3 b isə kök altda 10-3 olarsa a/b + b/a-nın qiymətini hesablamalıyıq. Əvvəlcə misalı sadələşdirmək üçün ortaq məxrəcə gətirək. Ortaq məxrəc ab olduğundan ab sürətdə a² + b² a yerinə yazaq kök altında 10 + 3 b-nin yerinə isə kök altında 10 - 3. Sürətdə yenə də kök altında 10 + 3-ün kvadratı + kök altda 10 - 3-ün kvadratı. Və açsaq sürəti kök altda 10-un kvadratı 10. Üstə gələk hasilinin kimiśliyi 6 kök altda 10 + 9 + 2-nin kvadratı 10 - 6 kök altda 10 + 9 bölünsün. Məxrəcdə isə kök altda 10-un kvadratı çıxılsın 3-ün kvadratı bərabərdir 6 kök altda onlar islaq gedir. Deməli 10 və 9-un cəmi 19, daha sonra burada da 10 ilə 9-un cəmi 19. Məxrəcdə isə 10 - 9-dan edir 1. Deməli doğru cavab edir 38. Növbəti sual Sualı həll etmək üçün öncə sağ və sol tərəfləri kvadratə yüksəldək. Kvadratə yüksəldiyimiz zaman tam açıq göstərim. 1-ci ifadənin kvadratı, daha sonra üstə gələk 2-ci ifadənin kvadratı və çıxılsın həmin ifadələrin hasili. İndi ikimizdir. Biz bunların hasilini yazdığımız zaman bir kökün içerisine yazabilirik. 2 minus kök x, 2 plus kök x. Birinci plus idi. Digeri minus. Fark etmir. Bərabərdir. Kök altdakinin kvadratı 2. Deməli kök ile kvadrat gedir. Və qalır 2 plus kök x. Digerinde de 2 minus kök x. -2 vurulsun kök altında 4 - x bərabərdir 2-yə. Və kök x-lar da siləx getdi. Qaldı 4 - 2 kök altında 4 - x bərabərdir 2-yə. Və biz 2-ni sağ tərəfə keçirdək, digər ifadəni ə daha doğrusu 2-ni sol tərəfə keçirdik. 4 - 2 = 2 kök altında 4 - x-a buradan 2 = 2 kök altında 4 - x hər tərəfi 2-yə böldüyümüz zaman 1 = kök altında 4 - x -a. və yenidən kvadrata yüksəldək sağ və sol tərəflərin və alınır 4 - x = 1 dirsə x-in qiyməti buradan alınar 3. Növbəti sualımız. Burada öncə sualda açılışı görmək lazımdır. Bəzən uşaqlar 4/16 16-da -də 9-dan kökdən 4/3 çıxardılar. Daha sonra 36-da -də 25-dən 6-da 5 çıxardılar. Olmaz. Bu şəkildə etsəniz heçmən cavab ala bilməzsiniz. Öncə 4/16-da 9, 4/3-ün kvadratıdır. Bəli. Bunu yazaq. 36-da 25, 6-da 5-in kvadratıdır. Bəs burada verilən 4/25 4/5 nədir? Bu isə həmin 2 ədədin, yəni 4 də 3 ilə 6 da 5-in hasilinin 2-misidir. Yoxlaya bilərik, baxın. Vurduğumuz zaman 24-də deməli 30 edir və baxaq görək 24-də bəli 30. Biz 24-də 30-u daha sonra 6-ya ixtisarcasək 4 də 5 aldığacaq. Deməli kökün içərisində verilən ə, ədətlər 4/3 - 6/5-in fərqinin birgə kvadratı imiş. Ancaq biz içərinin işarəsini araşdırmalıyıq çıxardanda çünki e, bilmirik ki, müsbətdir ya mənfidir. Ona görə modulda çıxardaq 4/3 ol - 6/5. Ortak məxrəc 12 olarsa, deməli birinciyə 3-ə, digərinə 2-yə vurduğumuz zaman 9 - 10-dan, deməli müsbət imiş. 4/3 - 6/5-in qiyməti edir 12/1 və moduldan da 12/1-dən -də çıxar 12/1. Növbəti sual: x - 5/√x = 26 isə x - 5/√x hesablayaq. Öncə hər tərəfi √x-a vuraq və ya ortaq məxrəc √x götürsək x kök altda x - 5 = 26-ya çarpaz vurduğumuz zaman x kök altda x - 5 = 26 kök altda x-a biz buradakı 26 kök altda x-ı sol tərəf qalsın olduğu kimi sağ tərəfdəki 26 kök altda x-i 25 kök altda x + kök altda x şəklində ayırsaq x kök altında x çıksın 25 kök altında x. Beraberdir kök altında x plus 5'e. Ve sol taraftan kök altta x'e ortak vurup çıkarttığımız zaman x minus 25. Kök altında x plus 5 kalsın. Ve solda x minus 25'in yerine kök altında x plus 5. kök altında x - 5 = kök altında x + 5. Buradakı kök altında x + 5, baxın, e, yəni bundan kök ala bilmərik, sağda da, solda da e, qiymət almır. Buna görə ixtisar edək. 1 və x vurulsun kök altında x - 5 = 1 oldu. Və biz bunu vurub açdığımız zaman edir x - 5 kök altlı x bərabərdir 1-ə. Növbəti sual kök altında 4-cü dərəcədən daha sonra görünməz ikinci dərəcələr var, bunu da qeyd edək. Deməli x üstü qüvvət çəkinə yazaq 1/4 vurulsun x üstü 1/8 vurulsun x üstü Deməli 32/1 r olsun x üstü e, 64/1 və sonsuz gedir bərabər 8-ə. Biz bunları bir götürsək, deməli 1/4 1/8 əsaslar eynidirsə, qüvvət üstləri toplanılır. 1/4 + 32/1 və bu şəkildə davam edəcək daha sonra brolsun x üstü 8də 1 + 32də 1 və bu da bu şəkildə davam edir. Həndəs silsilədə sonsuz azalan həndəs silsilə düsturuna görə Sn bərabərdir b1 bölünsün 1 - q-dan istifadə etsək ilk həddimiz, yəni bu qüvvəti hesablamaq üçün ilk həddimiz 4də 1-dir. q isə buradan 8də 1-ə bərabərdir deməli hesablayaq 4/1 bölünsün 8/7-dən -də 4/1-i 8/7-yə bölmək 7-də 8-ə vurmaqdır və 7-də 2 alacağıq. Deməli x üstü 7-də 2. Digərini hesablayaq. Burada da həmçinin SN = başqa bir əkdən istifadə etdim. Deməli ilk həddimiz 8də 1-dir. Baxın, ilk ədədi 8də 1, Q isə 4də 1-dir. Hər dəfə 4də 1-ə vurulur. Deməli 1/8 bölünsün 1 - 1/4. Yəni 1/8-i 4/3-ə bölmək 3/4-ə vurmaqdır və ixtisar etməklə ə, biz cəmi 1/6 alırıq. X üstü 1/6 = 8-ə. Əsaslar eynidirsə vurduğumuz zaman qüvvət üstləri toplanılır. 7də 2 + 6də 1 = 8. Ortak məxrəc 42. E, deməli 6-ya vursaq, bunu da 7-yə vursaq edir 12 + 7 və x üstü 42-də 19 bərabərdir 8-ə. Ə e, bu sualı düşünürəm ki, bu şəkildə uzun həll etməkdən sə e, əgər sonsuz azalan həndəsə silsilənin düsturu təki unudulursa, bunu necə edə bilərik? Baxın. Burda fikir versək eyni e, ə, ədədlər təkrar hər dəfə 4-ün zərən kök altda x kök altda x 4-ün zərən kök altda x yenə kök altda x eynidir. Yəni sualının yekun nəticəsi 8dirsə artıq bu hissədən sonrakı qiymət də 8-ə bərabərdir. Ona görə belə yazaq. 4-cü dərəcədən kök altda x vurulsun kök altda x ə, vurulsun 8 bərabərdir 8-ə. Hər tərəfə güvətin 4-ə yüksətsək, yəni 4-dən at. 4-lər getsin. x vurulsun kök altda x vurulsun 8 bərabərdir 8 üstü 4-ə. Və biz bunu kökə saldığımız zaman kök altda x-in kubu bərabərdir 8 üstü 4-ü 8-ə böldüyümüz zaman qalır 8-in kubu quvvet şəkinə yazaq. x üssü 2/3 bərabərdir 2 üssü 9-a. Çünki 8 özü 2-nin kubudur, üssü 3-dən 2-si 9 oldu. Biz x-ı almaq üçün x üssü əgər 2/3 2, 2 üssü 9dursa, biz 2 x-ı almaq üçün hər tərəfi 3/2-yə vuraq, quvvetini burda da həmçinin 3/2-yə vursaq qalır x bərabərdir 2 üssü 9 u 3 də 2-yə vurduğumuz zaman 2 üssü 6 bərabərdir 64-ə. Çünki digərində ola bilsin hesabıma xətası oldu, bu şəkildə alınmırdı. Ona görə daha sadə yolunu bu cür izah eləmək istədim. Digər sualımızda necə sadələşdirə bilərik? Deməli, burada kök altda sualda dərəcələr müxtəlif olduğundan eyni dərəcəyə gətirsək 6-cı dərəcədən 1+√3. Kök Digər kökünü də 6-cı dərəcəyə gətirmək üçün dərəcəni də qüvvəti də 2-yə vursaq, deməli olur 6-cı dərəcədən 1+√3-ün kvadratı. Digərində artıq dərəcələr eynidir, ona görə kökün altında Bizim ixtiyarımız var ki, bunu kök altında 3+1 yazaq. Kök altında 3+1 kök altında 3-1 şəkində yazdığımız zaman kədədin kvadratlar fərqi çıxır. Altında 6-cı dərəcədən artıq nə oldu? Əsaslar eynidir, 1+kök altında 3-ün kubu. Dərəcələr, qüvvətlər toplandı və ikinci kökdə isə kök altında 3-ün kvadratı çıxılsın 1-in kvadratı. Edir ıı, derece ile kuvveti ixtisar ettiğimiz zaman kök altında ikinci derece yazılmaz. kök altında 3 plus 1 vurulsun. Digerinde ise etdi kök altında 2. Ve biz bir kökün içine salıp vurduğumuz zaman edir. 2 kök altında 3 plus 2. Kök altında 2 plus 2. 2 kök 4 da 3 şəklində yaza bilərik. Digər sualda yenə müxtəlif dərəcələr nisbət 12-ci dərəcəyə gətirə ya da qüvvət şəklində yaza bilərik. Gəlin qüvvət şəklində yazaq. Deməli 2 üstdə 1/3 vurulsun. Bu da dərəcədə gizli 2 var. Dərəcələri vursaq 2 üstdə 6/1 Ə burda isə 4 üstdə 12 12-də 1 yaza bilərik. 4 də 2-nin kvadratı olduğundan 4 üstdə 12 12-də 2 yazaq bərabərdir 2 üstdə 3-də x-a. Və əsaslar eynidirsə, burduğumuz zaman qüvətçiləri toplanılır, bölündükdə isə çıxılır. Və burada da ixtisar etdiyimiz zaman 6-da 1 qalır. Əslində ehtiyac olmadı. Baxın. Çünki 2 üstü 6 də 1-lər ixtisar gedir və qaldı 2 üstü 1/3 bərabərdir 2 üstü 3də x. Əsaslar eynidir və 1/3 -də, də bərabərdir 3də x-a. Buradan da x-in 3 olduğunu görə bilərik. Digər sual 9 bölünsün kök altında 3. Deməli irasionalqtan azad etmək üçün məxrəci də surəti də kök altında 3-ə vuraq. Digərində ə, 9 bölünsün 3-cü dərəcədən 9 biz bunu vuraq 3-cü dərəcədən 27 olmağını istəyirik kök altda 3-ə eyni ilə bu ifadə bu ədədi sürətə də vuraq çıxılsan 27 bölünsün kök altda 27. 27-ni kök altda 27-yə böləndə zaman qalar kök altda 27. Deməli 9 kök altı 3-ə böldüğümüz zaman da edir 3 kök altda 3 + 9 dursun 3 üzərlə dik kök altda 3-ü. Deməli burada da 3-ə bölək və 27-dən də kökdən çıxır 3 kök altda 3 və 3 kök altda 3-lər islah getdi və nəticədə ikinci cavabımız 3 vurulsun kök altda 3-cü dərəcədən 3 qaldı. Əgər kökün içərisinə salsaq 3-cü dərəcədən 3-ün kubu vurulsun 3-dən edər 3-cü dərəcədən 81 və yaxud da ki biz bunu 3-cü dərəcədən 3 üstü 4 şəklində də yazıb 3 üstü 3-də 4 da yaza bilərik. Diğer sualımız e, böyle bir tənlik verilir ve 9 üstü x'i tapmalıyıq. Necə Bilerek. bilərik. Deməli, e, tersine yazsaq biz 3 üstü yəni 1 bölünsün x üstü x minus 1 yaza bilərik. Tersine üstü gələk 2 vurulsun 3 üstü x - 2 üstə gələk yenə də 3 üstü x - 3 bərabərdir 48-ə. Və üstü kiçik olan 3 üstü x - 3-ü ortaq qurup çıxartdığımız zaman qalır 3-ün kvadratı üstə gələk 2 vursun 3 üstü 1 üstə gələk 1 bərabərdir 48-dən 3 üstü x - 3 rusum. Deməli 9 6 + 1-dən etdi 16 = 48-dirsə, hər tərəfə 16-ya böldüyümüz zaman 3 üstü x - 3-ün qiyməti bərabər olur 3-ə, yəni 3 üstü 1-ə. Əsaslar eynidirsə, üslər də eynidir. x - 3 əgər 1-ə bərabərdirsə, x-ın qiymətini alırıq 4. x-ın qiyməti 4-dürsə, deməli 9 üstü x axtarırıq biz. 9 üstü 4 də yaza bilərik. Daha sonra 9-u e, biz yaza bilərik 3-ün kvadratı üstü 4 və alınar 3 üstü 8. Hesablamaq da sizə qalsın. Digər sualda kök altda 25 də 14 üstə gələk. Yenə kök alt 25 də 14 və sonsuz uzanıb gedir. Biz buna bir x deyək. X desək Buraxım bu hissə də elə həmin kökün cavabına bərabərdir x-a. Bu zaman bu halda olacaq tənliyimiz 25 + 14 + x = x. -a. Hər tərəfi kvadratata yüksəltsək 25 + 14 + x = x kvadratına Hər tərəfi 25-ə vursaq 14 üstə gələk 25x bərabərdir 25x kvadratına 25x kvadratı - 25x - 14 = 0 dırsa vuruqlara ayırmağa çalışaq 5x-la 5x, 5x şəklində deməli 7 və 2 şəklində ayırsaq 35 ve 10. Bəli, ödənilir. Çünkü çarpaz vursak menfi 35x çarpaz vurduğumuz zaman müspet 10x beraberidir. Menfi 25 -a. yazdığımız zaman karşı karşıya yazırıq. 5x plus 2 5x minus 7 Beraberdir sıfıra. Ve buradan 5x plus 2 beraberdir 0'a. 5x beraberdir mənfi 2'ye. x beraberdir mənfi 5'de 2. diğerinden 5x minus 7 beraberdir 0'dırsa 5x beraberdir 7'ye. x beraberdir 7 bölünsün 5'ten 1 tam onda 4'e. Ve kökün cevabı da 2'nda mənfi olabilmediğinden e, -5də 2 kənar kökdür. Baxın, bu hissədə bu kənar kökdür. Yəni bizim doğru cavabımız elə x-ın qiyməti 1.4. Növbəti sual. Funksiya ilə bağlıdır. Əgər x bərabərdir x³ - 6x² + 12x - 8dirsə, ətkəcə funksiya deyil, köklə də bağlıdır. Həmçinin öncə kökün içərisini sadələşdirək. 7 + 2√12-ni kök mürəkkəb kökdür və hasilim 12, cəmi 7 olan 2 ədəd düşünməliyik. 4 ilə 3dür bu. Deməli içərisə √4 + √3-ün birləşmə kvadratıdır keçərsin müsbət ədəd olduğundan kök 4 + kök 3 çıxacaq və onun da qiyməti 2 + kök 3. Deməli biz hər də x görürüksə 2 + kök x e, 2 + kök 3 yaza bilərik. Əncə baxaq görək bu e, verilən açılış nəyin açılışıdır? Sanki burada iki ifadənin fərqinin kub açılışı var. x - 3 2-nin 1-dən kubu yoxluyam. Yoxlasaq Deməli birinci ilin kubu var. 3 vurulsun birinci ifadənin kvadratı öz, ikinci ifadənin özü, bəli ikinci bu da var. Daha sonra 3 vurulsun ikinci ifadənin kvadratı birinci ifadənin özü var və ikinci ifadənin kubu. Bəli doğrudur. Deməli verilən funksiya x - 2-nin birgə kubudur və biz x yerinə 2 + kök altında 3-ü yazarsaq və bu zamanda ikilər islah gedir, qalır. kök altında 3-ün kubu kök altında 27. Digər sual. a 0 tamında a dövrdə b. Deməli 90-da ab - a - 9-da b çıxılsın a, çıxılsın bərabərdir 1/5. Ortak məxrəc 90-ı seçsək və a b-ni biz açaq 10a + b şəklində çıxılsın a. İkinci kəsrin sürət və məxrəcini 10-a vursaq çıxılsın 10b bərabərdir 1/5. Deməli etdi 90-da 9a - 9b bərabərdir 1/5. Sürətdən 9-u kənara çıxartdığımız zaman a - b məxrəcdə 90 oldu kimi qalır. bərabərdir 1/5-ə və 90-la 9 ixtisar edək 10. çarpaz vurduğumuz zaman 5 vurursun a - b = 10 dursa a - b-nin qiyməti bərabər olur onu 5-ə bölməklə 2-yə. Doğru cavab etdi ki. Digər sualımız Belə bir iki kəsr verilir və nəticədə də yer qiymət 1-ə bərabərdir. Düşünək ki, və sürətlər də 1-dir. Hansı iki kəsri belə toplasaq 1 olar? Bu yalnız 1/2-lə 1/2-də mümkündür. Deməli, məxrəclər 2 olsa 3x - 2y + 1 = 1 və x + y - 5 = 1. Burdan surətdə yəni yuxarıdakı tənlikdə 3x - 2y bərabər olur 0-a, aşağıda isə x + y bərabər olur 6-ya. Və ə, aşağıdakı tənliyi 2-yə vurduğumuz zaman 3x +- 2y 0-dır, aşağıda isə 2x + 2y bərabərdir 12. Tərəf-tərəfə toplamaqla 2y-lər islah gedir və 3x + 2x bərabər olur 0 + 12-dən 5x kəsrlə alındı. 5x = 12. x = 12-ni 5-ə bölməklə 2.4, bir dəqiqəmə bir də yoxlayım. Tapdığımız x-in qiymətini gətirib bu tənlikdə yerinə yazdığımız zaman 2.4 + y = 6 dirsə y = 6 - 2.4-dən y-nin qiyməti 3.6. Bizdən 2x + 3y-nin qiyməti axtarılmaq tələb olunurdu. x-in qiyməti 2.4, y-nin qiyməti 3.6, deməli etdim Dört tam onda sekiz. üstte geliyoruz. On tam onda sekiz. Eder on beş tam onda altı. Diğer soruda A bölünsün, B, C bölünsün, D, Y bölünsün. F her biri üçe beraberdir. E, mesela burada tek tek bölelim. A'nı B'ye, B'ni B'ye, C'ni D'ye, D'ni D'ye. O zaman nə qalır? a/b + 1 + c/d - 1 və birlər islaq gedər götürdüyü içərisində. Və burdan da y-ni tapsaq, əgər 3f-ə bərabərdir sonuncudan y = 3f-ə. Mən də y gördüyüm yerə 3f yazsam, 3f/f - yenə y gördüyümüz yerə 3f yazıram bərabərdir. Burada a bölünsün b və c bölünsün d yarandı və onların da hər birinin qiyməti 3 idi. 3 + 3 vurulsun. 3f bölünsün -2f və f-lər də ixtisar gedir, qalır 6 vurulsun -2də 3-dən. Yenə sadələşməyimizi aparsaq, -9 edər sualın cavabı. Digər sualda Deməli, bir-bir bərabərsizlik verilib. X-in ala biləcəyi qiymətlər zəmrini tapın. E, mən istəyirəm ki, bu bərabərsizin hər birini tərsinə çevirəm. Yəni 5x - 12 bölünsün 2 kiçikdir 24-dən. Niyə? Tərsinə çevirdiyimiz zaman işarə dəyişilir, işarələr də əksinə dəyişir. Və burda çarpaz vurduğumuz zaman 5x 12 küçüktür 48 5x küçüktür demeli 48 de 12'nin cemi 60 5x eğer 60'dan küçüktürse her tarafı müsbət 5'e böldüğümüz zaman x küçük olur 12'den x'in alabileceği kıymetler cemi Deməli 12-dən kiçik və burada da qeyd olunur ki, x natural ədədlərdir. X daxildir 1 2 və 11-ə qədər. Ardıcıl n natural ədədinin cəmi n vurulsun n+1 bölünsün 2 düsturu ilə hesablandığından 11 vurulsun 11+1 bölünsün 2 düsturu ilə hesablayaq. 11 vurulsun 12 bölünsün 2-dən qədər 66. Yəni ardıcıl siz birdən də 11-ə qədər olan ədədləri toplasanız, nəticəni 66 alacaqsınız. Digər sual yenə $\sqrt{6}$-a bağlıdır. Yenə qoşmaya vuraq. Deməli, 3 bölünsün $\sqrt{6}$ da 5 minus $\sqrt{6}$ da 2 qoşması $\sqrt{6}$ da 5 plus $\sqrt{6}$ 2-dir. Eynisə surəti də kök altında 5 + kök altında 2-yə vuraq, çıxılsın 2 bölünsün kök altında 2. Məxrəcdə surətdə kök altında 2-yə vursaq və 10 bölünsün kök altında 5-ə, surəti də məxrəcdəki kök altında 5-ə vuraq. Nəticədə məxrəc edir 5 - 3-dən 2-dən 3. Bura 3 və bu 3-lə bu 3, 3 getdi sarı gedir və sürətdə kök altda 5 + kök altda 2 qaldı. Daha sonra burada 2, 2 ilə də 2 gedir. Qalır kök altda 2. Və burada da kök altda 5-i kök altda 5-ə vurduq 5. Bu Vur 5-lə də onu ixtisar etdim, qaldı 2 kök altda 5. Kök altdakılar silah getdi və kök altda 5-lə 3 kök 2 kök altda 5-i topladığımız zaman nəticədə cavab alınar 3 kök altda 5. A 3 bölünsün A, 4 bölünsün B və 6 bölünsün S şey birbirinə bərabərdir. Deməli bunlar birbirine bərabərdirsə elə bir qiymət seçək ki biz bunların hər birini K-ya bərabər bu zaman. A buradan bərabər olur. 3 bölünsün K-ya. B bərabər olur. 4 bölünsün K-ya. C şey isə bərabər olur. 6 bölünsün K-ya ve 3 AB. 3 vurulsun AB. A'nın yerine yazım 3 bölünsün K. B'nin yerine yazım 4 bölünsün K. Üste gelerek 4 vurulsun. B yerine yazak 4 bölünsün K. C evazına yazak 6 bölünsün K. Bölünsün 5 vurulsun A yerine 3 bölünsün K. C yerine 6 bölünsün K. Yazdığımız zaman Deməli, 36/k² üstə gələk nə etdi? 16 96/k² məxrəcdə isə 15 və 6. 90/k². Surətdə məxrəclər eynidir. Bu zaman surətləri toplasaq edir 2 132 bölünsün k kvadratı bölünsün 90 bölünsün k kvadratı və k kvadratında 132-ni k kvadratında 90-a bölsək tərsinə vurduğumuz zaman 90-ı məxrəcə, k kvadratını sürətə qaldırsaq k kvadratları ixtisar gedir. Qalır 90-da 132 və ixtisar 3-ə gedər. 3-ə gedir 30 şa getdiyi zaman deməli 44 bəli 44 və 2 də bölək 15-də 22 Növbəti sualımız tənliklər sistemi həm də müxtəsar rimod düsturlarının köməkliliyi ilə həll edəcək. İlk tənliyi ortaq məxrəcə gətirsək x y-də y + x = 1 Və buradan alınır ki, tənliyin sürəti ilə məxrəci bir-birinə bərabərdir. X + y = xy-a bərabərdir. Və biz e, müxtəsar vurma düsturlarından x kvadratı + y kvadratını yaza bilərik. x + y-nin 1-ci qüvvəti - 2xy = 24-ə. Və x + y-nin qiyməti xy olduğundan x y-nin kvadratı - 2x y e, 24 beraber de 0. Gel yani, növbez edelim. x y e bir t vezlemesi etsek. Alınır t kvadratı minus 2 t 24 beraberdir sıfıra. 0. ayırdığımız zaman t ile t şeklinde 6 ile 4 şeklinde. 6'ya mənfi 4'e müsbət desek t minus 6 t plus 4 beraberdir 0'dan t-nin qiyməti 6 t-nin qiyməti -4 edir t1 və t2 ilə işarədək və burada qeyd olunur ki, xy müsbət həqiqət ədəddir. Yəni ona görə də xy-nin qiyam hasili 6 və xy hasili -4 alınır. Mənfi olması üçün gələk köklərdən birindən biri müsbət və ya mənfi olsun, yəni əks şərhər olmalıdı. Ona görə ikinci tapdığımız kök bizim işimizə yaramadı və x y hasili olar müsbət 6. Deməli x + x da 1 5-dir. x - x da 1-i modulna axtarırıq. Ki ifadənin fərqi ilə cəmlə əlaqələn düsturu yadımıza salaq. Fərqinin kvadratı bərabərdir həmin ifadələrin cəmlinin kvadratı çıxılsın həmin ifadələrin hasilinin 4 misli və onların cəmi 5 olduğundan 5-in kvadratı 25 çıxılsın 4-dən etdi 21. Ancaq biz tapdıq e, fərq kvadratını 21 biz özünə axtarıq, yəni x, -x + x-də bir axtarıb. Plus minus kök altda 21. Mənfi də olsa, müsbət də olsa moduldan artıq yekun nəticə çıxacaq üsbət 21 kök altda 21 Son 2 sualımız a kvadratı - 2a + 5 = 0 tip suallarda demişdim öncəki videolarda hər tərəfi a-ya bölsək nə qalır a kvadratı - 2 bax görək a kvadratı yox a - 2 + 5/a = 0 Buradan A plus 5 bölünsün. A beraberdir 2'ye. A kubu üstte gerek 125 bölünsün. A kubunu tapmak için biz verilen terliğin sağ ve sol taraflarını kuba yükseldik. Kuba yükselttiğimiz zaman alırız ki birinci dedin kubu üstte gerek ikinci dedin kubu üstte gerek 3 vurulsun. həmin ifadələrin özü, yəni a rusun a da 5 üstə gələk mötərizədə isə həmin ifadələrin özlərinin cəmi bərabərdir 8-ə buradan alar ixtisar gedir və mötərizənin içinin qiymətini 2 olaraq bilirik artıq biz. Və a³ üstə gələk 125 bölünsün a³ 3 5 15 ve 2'ye vurduk. 30 beraberdir. 8'dirse A kubu üstte gerek 125 bölünsün. A kubu da beraber olur. 8 çıxılsın. 30'dan mənfi 22. Ve buradaki son sualımız. Kök altta 12 tam. Onda bir bölünsün kök altta 0 tam onda 9. Qətiyan buradan kök çıxmır. Əgər kök çıxmağını istəyirsinizsə, sürəti də məxrəci də kök altında 10-a vura bilərsiniz. Bu zaman edir kök altında 121 bölünsün kök altında 9 çıx üstə gələk və ikinci kökü də hesablamaq üçün amma 9 da 25 - 9 da 9. Əvvəlcə hesablayırıq, sonra kökdən çıxardıq. Yəni burada 3/4, 3/5 - 1 bu şəkildə yazmaq qətiyan olmaz. Surətdən birinci xalda 11, məxrəcdən isə 3 çıxar, üstə gələk. Kök altda burada da hesabladığımız zaman 9 da 16 edər və 3də 11, ikinci kökdən isə çıxacaq 3də 4. Məxrəclər eynidirsə, surətləri topladığımız zaman 3də 15 edir və 15-i də 3-ə bölməklə yekun nəticəni alırıq 5. Və beləliklə seçmiş olduğum 26 sual çünki birinci sualda qısa ıı, məlumat vermək məqsədi ilə yazmışdım və 26 sualı başa çatdırdım. Əgər suallar sizə maraqlı gəlirsə və videoları bəyənirsinizsə kanala abunə olmağı və videoları yoldaşlarınızla paylaşmaq unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkürlər.